bizim bu bizim bu Azerbaycan'ın bu çinovnikleri deyim, yoksa vəzifəliləri deyim, yoksa haramzadeleri deyim. Hansı ki dillərin ağızlarını açanda hamısı pul istəyirlər. Ancaq puldur bunlar. Çünki artık Azerbaycan'da vəzifəlilərdə vətəndaşlıq qalmayıbdır. Hamısının uşaqları İngiltərədə, nə bilim Fransada, villalarda otururlar, adalarda otururlar. Biz yetimlər qalmışıq burada. Mart ayından Azerbaycan dövləti pandemiya səbəbiylə ölkəyə giriş çıxışı bağlayıb. Elə həmin vaxtdan da Rusiyada işləyən Azərbaycan vətəndaşları vətənə qayıda bilmədiklərini deyirlər. Aylardır Azərbaycan-Rusiya sərhədinin Dağıstanda yerləşən ərazisində acınacaqlı vəziyyətdə qaldıqlarını deyən vətəndaşlar dövlətin bicanəliyindən şikayətçidirlər. Aziz dinləyicilər, əgər Azərbaycandan bizdən xəbəri olmayanlar varsa, bundan xəbəri ola bilərlər. Millətimiz üzülür, şəkil, əziyyət çəkir. Vətənə gedib çıxa bilmirik. Vətəndə də bizə sahib duranlar yox. Heç kim bir adam yox ki, istəyir bizim konsullar olsun, istəyir bizim pristavitellər olsun. Heç bir kim bizlərə yer duran yoxdur. Millətin arasında yəni əlillərimiz də var, xəstələrimiz də var. Heç kim bizə sahib durmur. Əgər doğrudan da vətən bizə sahib durmaq istəyirsə, bizim vətəndaşlığımızdan imtina etsinlər. Biz də bilək ki, öz işimizi bilək ki, vətən bizdən imtina edir. 6 aydır ki, spesperiyonlikdəyik. Heç kim bizlə maraqlanmır, heç kim bizlə, bizi itirib axtaran yoxdur. Əgər imkan varsa, bunu yəni ki, bəzi məmurlara, insanlara, konsulluğa, polad bilgiloğuna, kimə lazımdırsa, kimə lazımdırsa çatdırılsın. Hala bizim bir hissəmizdir, o bir tərəfdə, bu dəmirdən o tərəfdə olanlar da var, o bir tərəfdə olanlar da var. Yəni ki, yaşayışımız da 20 saat gün ərzində kletkadayı, cəmi 1 saat bu bir kletkəyə, yəni azıya bıraxırlar. Yəni bundan böyük zülüm ola bilməz. Bütün dövlətlər öz vətəndaşlarına sahib dururlar, birdən Azərbaycandan başqa. Bizim bu Azərbaycanın bu çinovnikləri deyim, yoxsa vəzifəliləri deyim, yoxsa haramzadələri deyim. Hansı ki dillərin ağızlarını açanda hamısı pul istəyirlər, ancaq puldur bunlar. Biz də qalmışıq burada dörd divar arasında neçə İldir, vətənə gedib çıxa bilmirik, Pülmüsna təzdən gəlib burada bu gündə, biz bu gündə, bu dərman nədir, bizi bunu burada vermirlər. Buna orada-burada zəng edib bir tərə sağ olsun uşaqları ki, nə bilir, belə biraz patiyaş deyirlər. Biz qalmışıq ofşu bu dörd divar arasında, bizə pajizinli, ömürlü həbsinli, ya Azərbaycan bizə nəsə bir texnika bu, nə bilim, nəsə bir İş eləsin ki, biz buradan çıxaq gedə bu xarabadan. Əgər Azərbaycan qabül eləmirsə, eyb yoxdur, biz Azərbaycanın Bakı vətəndaşlığını qabül eləmirik. Çünki artıq Azərbaycanda vəzifələrdə vətəndaşlıq qalmayıbdır. Hamısının uşaqları İngiltərədə, nə bilim Fransada, villalarda otururlar, adalarda otururlar. Biz yetimlər qalmışıq burada. Bunu kimə deyək biz? Samahatın ailəsi çöldə qalır. Biz neçə illərdə ana-ata görmürük, ananı itiririk, atanı itiririk, heç birinin üzünü görə bilmirik. Biz axırıncı mənzilə bunları yola sala bilmirik. Allah olan atasını, anasını öldürsün, evlatlarını öldürsün.